Salam, mən Fidan. Mühasibatlar sahəsində işlətənlərə form olaraq fotoqrafiya ilə məşğul oluram və buna daha çox zaman ayırmaya çalışıram. Həmçinin fotoqrafiyadan fotolarımı çox çəkməklə, ora zamanımı daha çox sərf etməklə bunu daha da bütünləşdirməyə çalışıram və bu qayda. Mən Xalid, 10 ildir foto ilə məşğulam. Əsas işim fotodur, yəni o anın pul qazanıram və bu sahəyə polisdə işləyərkən gəldim, yəni fotoya. Çox belə resistə şok oldu. Onsuz da orada işləyəndə mən sevdim o iş sözün düzü, 3 il işləmişəm və yəni mənim xarakterim, yəni polislik deyil deyə 3 ildən sonra yəni başa düşdüm ki, mənası yoxdur orada oturmağın, yəni nəsə gözləməyin və öz ərzəmi yazıb çıxdım polis. Nəysə, fotoqrafiya sahəsində əsasən ən çox bizdə vaxt əvvəldən 90-cı illərin axırlarından başlayaraq bizdə kodek aparatlar var idi. O aparatlarla, yəni o vaxt ancaq onunla çəkə bilirdik. Onu çəkirdik, çox zaman mənə də verirlər, mən də ailəvi çəkirdik ən çox belə şəkilləri. Və mənim ən sevdiyim hissi olurdu ki, mən gedim lenta aldım, onu orada yumağa vereyim. Bu mənə çox həvəsli gəlirdi. Amma o zaman düşünmürdüm ki, bu gələcəkdə nəsə bir fotoqrafiya yəni sözün düzü, indi oturub fikirləşirsən ki, o vaxt lentlə, yəni arxivləşdirsəydin hər şeyi, bəlkə də bir dənə maestro olmuşsun indi. Kiminsə işini tənqid edə bilərəm, yəni mən özüm fotoqraf kimi, çünki mən bu sahədə 10 il, yəni 1 il deyil, 6 ay deyil və staj demək olar ki, yəni deyir ki, sən tənqid edə bilərsən, çünki sən bu işi bilirsən, sən nədənsə başını çıxırdı, yəni. Və kimisə adını çəkmək istəmirəm, kimisə işini tənqid edə bilərəm. Amma öz, belə deyim, lichni xarakter deyilən bir şey var, yəni onu mən heç cür qarışa bilmərəm. Yəni, ancaq belə yəni mən fikirləşirəm ki, tənqid etmək olar kimisə. İşinə görə, özünə görə yox. Tənqid barəsində mən sadəcə bu fotoqrafiya işini hobi kimi gördüyüm üçün, sadəcə mən çəkimlərimlə mənə zəmin verir və başqalarının işlərinə daha çox qatışdılar da, sadəcə özümlə, öz fotolarımla. Zövq kimi deyə bilər nəsə bir şey, yəqin ki, sən elə, yəni hə, əgər bir insan hobi kimi baxırsa buna, öz zövqünə uyğun tənqid edə bilər ki, yəni xoşuma gəlir, xoşuma gəlmir, yəni belə bir şey. Mən isə fikirləşirəm ki, tənqid etmək lazımdır o insanı ki, hansı ki, doğrudan da fotoqrafiyada mənəsi bir şey nail olmaq istəyir. Çünki təkcə bir təriflə insanı yalandan başına avladı, dost qardaş kimi demək ki, əladır, bombadır, süperdir. Məncə o çox uyğun bir şeydir. Sən əslində dostluğu dəxilsiz şeylərə məcbur edirsən. Çox zaman fotoqraflarda da olur, keçmiş fotoqraflarında da onları çəksələr qədər, onlar nəsə olduqdan sonra onların neytləri insanların da keçir. Hə, Vivian Maier kimi, yəni, belə bir insanlar düzdür, yəni onlar çox, mənə də maraqlıdır. Yəni, indi bilirəm ki, heç kim marağında deyil mənim şəkillərim, yəni onlar baxırlar, çoxsu baxırlar, hə, qəşəkdir. Çünki biraz fərqlənir Azərbaycanda olan fotoqrafların sırasında, yəni işlər kimi. Amma belə hansısa bir ciddi maraq heç kimdə, yəni görürəm ki, yəni yoxdur da. Belə deyim də, xaricdə misal üçün hansısa bir talantlı fotoqrafları axtarırlar. Sərgi salonları axtarırlar ki, talantlı fotoqrafların işlərini açsınlar. Yəni insanlar gəlsinlər, görsünlər öz fotoqraflarını, yəni xaricdən də gətirirlər, amma əsas özünkilərini qabağa salırlar. Amma təəssüf ki, bizdə yoxdur elə bir şey. Bizdə, yəni, ya tanışın olmalıdır, ya kiminsə, nə bilim, qohumun olmalısan ki, belə deyim, hardasa sərgin, böyük bir zalda sərgin olsun.
Amma bilirəm ki, yəni çoxsu öz gücünə, yəni sərgilər asırlar, yəni hansısa bir insanlar kömək eləyir, dost, qardaş, tanış. Və mən eləsində olmuşam və təəssüf ki, orada çox az adam görmüşəm. Yəni çox talantlı insanlar olur orada ki, hansı ki doğrudan da fotoya hansısa gücünü verirlər, öz sevgisini verirlər. Yəni ona bir biznes kimi baxın. Yəni fotoya sənət kimi baxırlar, belə deyim də. Çünki çoxsu misal üçün bizdə, yəni mən fotoğrafım, məncə iki fotoğraf var da, yəni mən elə sayıram. Biri biznes fotoğrafdır, yəni biznesmen. Bir də var ki, doğrudan da fotoğraf hansı ki sənətlə. 99% toy fotoğrafları biznesmen. Baba pul qazanırlar, yaşa pul eləyirlər, yəni klientləri də çoxdur. Yəni mən elə fotoğraf tanıyıram ki, ayda 17 toy çəkir. 17 toy, yəni bu xaricdə hansısa fotoğrafa desəm, deyər ki, sən başın tarafı. Yəni 17 toylar. Yəni ona o qədər zakaz gəlsə, o götürməz onu. Maksimum 4 toy, 5 toy özünü öldür, o götürər. Çünki o başa düşür ki, əgər sən öz şəkillərində, yəni toydan toya fərq olsun, yəni hər toyun öz unikası olsun ki, bir-birindən fərqlənsin və oxşamasın bir-birinə. Amma sən 17 toyu dalbadal çəkəndə, təbii ki, sən başlayırsan ştampovka etməyə. Sənin bütün şəkillər eyni olur. Dünənki toyla bugünkü sabahsı fərqi yoxdur. Nəticə eyni. Nəticə eyni. Və 99% fotoğrafların, yəni toy fotoğrafların bir-birindən fərqlənir. Məncə, kommersial fotoqrafiyanın, incəsənət əsaslı fotoqrafiyanın arasında müəyyən, təbii ki, çox böyük fərqlər var. Kommersiya, sizin qeyd edədiyiniz kimi, klientdən asılı olaraq onların istədiyinə görə, yəni robot kimi onların istədiklərini uyğunlayır. Özünüzdən də nəsə qatırsınız, amma tam qata bilmirsiniz də ona. Ona görə incəsənət əsaslı fotoqrafiyada isə təbii ki, öz ruhunuzu, öz düşüncələrinizi və ona da çox zaman qalır. Yəni sizinlə heç kim sizə təsir eləmir. Ancaq özünüzlə məşğul olursunuz və ancaq fotoqrafiya ilə məşğul olursunuz. Konversiya əsaslı fotoqrafiyada bəzi, yəni çox nüansları var, müsbət nüansları. Məncə onun təcrübə əsasında müəyyən təcrübələr qata bilər. Yəni insan daha çox çəkdikcə kommersiya əsasında onun daha çox təcrübəsi ola bilər bu sahə üzrə. İncəsənət əsaslı fotolarla çəkilmədən, o da zamanla məncə insan zamanla tapa bilər ki, nələr çəkməlidir. Məncə daim axtarışda olmalıdır. Və incəsənət əsaslı fotoqrafiyada ən çox xoşladığım odur ki, orada çox səhnələr, montaj olmur da, yəni hər şey təbii olduğu kimi görsənir. Bu mənim üçün daha çox xoşdur. Ona görə mən bəlkə bunu seçmişəm ki, mən kommersiya ilə fotoqrafiyanı bir-birinə qaçışdırmayım da, ancaq bu sahə. Sadəcə bu mənə aid bir dünya olsun, ondan istifadə edim. Belə absurd klientlərin istəkləri olub ki, yəni sən baxırsan ki, bu çox ciddi bir klientdir və səndən elə şeylər istəyir ki, yəni başa düşürsən ki, yəni sən yox, o qədər ideyalar olub ki, biz təklif eləmişik hansısa, misal üçün reklam çəkilişlərində etmək, amma bizə gəlib deyirlər ki, yox, o kütləyə çatmayacaq, gəlin kütləyə o bir şey eləyək, çox qəşəng ideyadır. Amma belə bir şey olmayacaq. Bu yaxınlarda mən misal üçün demişdilər ki, bir geyim mağazası deyib ki, agentство deyib ki, bəs mənə 10 konçinli TikToker tap. Yəni çox belə bərbad TikToker, onun çox izləyicisi olsun. Nəyə görə? Çünki onların kütləsi var. Yəni reklam verirlər, onlara geyim verəcəklər, onlar reklam edəcəklər onu və yəni sən bunu görəndə harda ki, doğrudan ki, incəsənətlə məşğul olan insanlar qıraqda qalır və onların heç bir dəstəyi yoxdur və belə bir insanlar gəlib konçinli TikTokerlərdən reklam
verməkləri, yəni mən çox belə deyim də, soyuram bu ölkəyə, bu insanlara. Kütlə hələ ki incəsənəti şey eləyir, boğur. Mən ən çox başqa sahədə çalışıram, mühasibatda və kadr işlərini görürəm firmada. O sahəni də sevirəm, mənə maraqlıdır. Sadəcə fotoqrafiyanı iş kimi görmək sadəcə buna bəlkə müəyyən qədər özümü hazırda hiss edə Yəni, məncə bunun üçün çoxlu zaman ayırmalıyam və çoxlu çəkməliyəm, çoxlu şəkillər baxmalıyam, onlara analiz eləməliyəm. Ondan sonra bəlkə mən nəsə bu sayədə nəsə bir kommersiya məqsədi, yəni bir işə çevirə bilərəm. Amma belə olaraq, məsələn, müxtəlif sərgilərə və yaxud bəzən olur ki, burada yox, daha çox başqa ölkələrdə göndərirəm. Onlar da bəziləri qəbul edirlər, çoxsu və istifadə edirlər. Bax, bizə Lens Culture-da sənə şəkli paylaşmışlar. Bəli, Lens Culture-da paylaşmışlar. O mənim bir şəklim idi ki, maraqlı gəlmişdi. Tural Rəhmanın şəklini paylaşmışdılar. Bakı fotoqrafiyanın evinin müdürü, o şəkli paylaşmışlar. Yəni, o şəklini paylaşmışdılar. Mən çox güclə tapdım kimsə ki, kimdən ki, sadə bir bazanı öyrənməyə, yəni Vedişqa, Şaptır, yəni baza aid bir şeylər. Bir həftəlik kurs keçdim, düzdür, o bir həftənin içində heç başa düşmədim və praktiki olaraq başladım çəkməyə və onda başladım anlamağa. Yəni, hələ də öyrənirəm sözünüzü, o qədər şeylər var ki, hələ də sən çoxsunu bilmirsən. 2019-da mən bazanı öyrəndim. 2011-də mən getdim Kiyevskaya Fotoşkola. Bir həftəlik, belə deyim, Skorina kursları keçmək. Və yəni, demək olar ki, bir qismini də orada öyrəndim. Amma belə, yəni, çox şey özüm öyrənmişəm. Çünki indiki zamanədə demək olar ki, hər şey özün öyrənə bilərsən, heç ehtiyac yoxdur dərs keçməyə. Çünki YouTube var, resurslar var, harada ki, öyrənə bilərsən. Və mənim fikrimcə, yəni, əsas bazanı sən haradasa oxuyub və özün praktika ilə onu, yəni, demək olar ki, öyrənə bilərsən, qavraya bilər. Bizdə demək olar ki, belə birliyi yoxdur. Gətirim ona çıxar. Hər sahədə bunun kimi. Hə, yox. Yəni, hər sahədə, haradasa bu güya adı var, Azərbaycan Fotoqraflar Birliyi zat, belə şeylər, amma təəssüf olsun ki, o birlik deyil, o qruplaşmadır, belə deyil. Və onun olmağı mənə sözün düzü çatmır. Yəni, çox insanlar gedir oradan haradasa birliyə qoşulmaq üçün şey alır, pres kart alır və yəqin ki, pres kartın mənası var, amma birliyin mənası yoxdur. Çünki nə fotoqraflara bir kömək görmüşəm, nə maraq mənə tərəf görmüşəm, yəni gəlsinlər, desinlər ki, Xalid, bəs sənin işiniz xoşunuza gəlir, mənə olmasın, başqasına olsun. Amma öz tanışlarımı görmüşəm ki, hə, premiya da veriblər, mükafat da veriblər, birinci yerə də çıxardıblar, yəni hə, belə. Dediyiniz kimi, xarici yəni sadəcə tapıb maraqlanmırlar. Yəni birlik kimi yox. Bəli, üzrə çıxarım. Qruplaşma, ondan onu qruplaşma kimi. Siz dediniz ki, 2009'da başladınız öğrenmeye. Sənan Ələsgərovun məktəbi var idi məktəbə? Vallahi mən Sənan Ələsgərov o vaxt heç tanımırdım. Yəqin ki, ona görə ki, Sənan Ələsgərov çox konservativ bir fotoqrafdır və onun işləri mənim qabağıma çıxmayıb. Çünki mən çalışmışam, belə deyim də, xaricilərin işləri ilə hansı işlətsə, həvəslənmişəm, hə. Yəni, onların işlərini həvəslənmişəm və onların işləri ilə çalışmışam ki, o səviyyəyə çatdırım öz işləri.
Sənan Ələsgərovun işlərini görməmişəm, vaxt keçdikcə tanımışam və onun, belə deyim, o vaxtı çəkdikləri şəkil, dokumental şəkillər, yəni Azərbaycan haqqında, hadisələr haqqında super, əladır, çox xoşuma gəlir. Amma təəssüflər olsun ki, Sənan Ələsgərovun belə deyim, getdiyi yol çox konservativ yol və o yenilikləri qəbul eləmir. Və demək olar ki, 99% öz konkurslarında öz konservativ fikrinə görə mükafatları verir. Nə qədər ki, müasir və ondan fərqli olaraq olsa da, gözəl şəkildə ola bilər, maraqlı, cəlbedici, amma onu mükafat verməyəcək, çünki onun konservativ fikrinə uyğun olan bir şəkil deyil. Təhsil, yəni o təhsili var və onun təhsilini keçənlər çoxsu deyir ki, super çəriyə çıxdı, yəni teoriya haqqında maraqlı danışır. Belə demək olar ki, bir hansısa, belə deyim də, universitetdə bir müəllim kimi danışır, maraqlı, hər bir nöqtəsinə kimi bilir. Amma praktiki olaraq mən bilən, mənə çox istəyib ki, yəni praktiki olaraq keçmir. İndi deyəsən dəyişib, indi praktikaya çox başlayıb. Mən keçməmişəm o kursu və o vaxtı mən heç bilmirdim o kurslar haqqında. Mən əvvəlcə bu Azərbaycan fotoqraflarını araşdıran zaman köhnə fotoqraflar haqqında baxırdım, oxuyurdum. Orada bizim Sənan Ələsgərovun adı var idi və onun işlərinə baxmışdım. Sadəcə bəyənmişdim və ona əlavə olaraq ən çox bəyəndiyim fotoqraflardan biri olan Akif Ağayev olub ki, o da çox yeni yanaşma gətirib, həm Ağara, həm küçə, həm bizim idman fotoqrafiyasına bağlı olaraq onları araşdırmışdım. Sadəcə məndə belədir ki, mən köhnə, yəni keçmiş dövrlərdə çəkən fotoqrafları araşdırıram, onların işlərinə baxıram və xoşuma gələn şəkillərə də xoşum gəlir, özüm saxlayıram. Məndə yəni sadəcə belədir də, ancaq baxıram, məlumat yığıram, özüm üçün sadəcə məlumat yığıram. Belə deyim də, yəni vaxt gələcək 50-60 ildən sonra bəlkə bizim işlərimiz dəyərli olur, bəlkə də yox. Amma cavan nəsil gələcək ki, hansı ki, yəqin ki, bizdən lap yaxşı çəkilişlər edəcək, maraqlı və qabağa gedəcək. Sadəcə burada bir dənə problem var ki, ya sən bunu qəbul eləməlisən ki, cavan nəsil gəlir və onlar doğrudan da işlər və onlara kömək etmək, dəstək eləmək ki, onlar asanlıqla keçsin bu yolu, bizim kimi yoxdur. Yəni, mənim vaxtımdakı kimi yox. Çünki nə kömək eləyən var idi, nə belə bir şey. Amma təəssüflər olsun ki, Sənan Ələsgərovdan mən bunu görmürəm. Çünki bilməm, yəqin o xarakterə uyğun bir şey olan bir şeydir. Yəni, mən ondan dəstək görmüşəm ancaq öz tələbələrinə qarşı. Qıradan kimsə gəlib nəsə, kiməsə dəstək elməm. Çünki bir-iki dəfə sərgi olub, hansına ki gedib və tamamilə başqa bir insanlar. Və demək olar ki, öz Facebook'unda alçaldıb onların sərgisini və mən bunu çox pis, yəni mənə pis təsir elədim. Yəni sən elə bir insansan ki, sən maestro edirlər sənə metr fotoqrafiya Azərbaycanı, belə bir şey, insan kimisən də, sənin titulun var, statusun var və gəlib kimisə alçalmaq, gəlib özünə qıraqda deyə bilərdi. Mənim fikrimcə elədir, yəni gəlib mənə deyə bilərdi ki, Xalid, sənin işlərin xoşuma gəlmədi, bax buna görə, ona görə istərdim ki, sən bunu düzəlməsin. Amma gedib Facebook'da insanla heç bir danışmamış, 2 dəqiqəlik sərgidə vaxt keçirmiş və sonra gəlib Facebook'da öz fikrini yazmaq, məncə o titula uyğun bir hərəkət deyil. Facebook'da da yazdığı, yəni alçaltmaq. Türkiyədə bu işlər
məşğul olan ən çox Tural Rəhmanlı xoşuma gəlir. Tural, sonra Rəsul. Pərvanə Mustafayev var. Onun maraqlı fotoları var. Pərvanə Utanlı, yalan deyək. Təbiət bağlıdır. Belə bir şey var da bu, yəni bunu etiraf eləmək lazımdır ki, bizim yəni Rus sektor, az sektor deyilən bir krug var, adı krugdur. Onlar da krugdur. Təəssüf. Və bunu qəbul eləmək lazımdır ki, bunların dünya görüşü və Rus sektorun dünya görüşü çox fərqlənir. Və bizim maraq dairəmiz, belə deyim, çox, necə deyim sizə, yəni heç kim xətrinə dəymək istəmirəm, amma bu reallıq, yəni bunu qəbul etmək lazım. Düzdür, belə rasist şey yoxdur ki, bu az sektorun nə bilim nə, yox. Mən belə bir, o vaxt, Sovet vaxtı qoyulan bir şey, yəni fərq görsədir, yəni mesela. Nə demək istəyirəm? Bizim o vaxtı olduğumuz əlimizdə, yəni belə deyim, materiallar, Rus pardon, yox, eləmək istəyirəm. Materiallar. Hə, yəni Azərbaycan dilində az olduğuna görə çox insanlar yəni Türkiyə tərəf gedir deyə və onların dünya görüşü biraz ruslardan fərqlənir təbii ki. Çünki biz o vaxt Rus materiallarına baxdığımıza, öyrəndiyimizə görə və onlardan nümunə götürdüyümüzə görə tamamilə fərqlidir, yəni ki, başa düşürsünüz dünya görüşü. Rusların, türklərin ya kim ki ingilis dilində bilirdi, xaricdən götürürdü. Kim ki, yəni Azərbaycan dilində material demək olar ki, yox. İndi başlayır nəsə çıxmağa, amma o vaxtı yox idi və siz indiki yəqin materiallar çoxusu xaricdən götürürsünüz. Xaricdən. Və ona görə də demək olar ki, sizin görünüşünüz müasir görünüşə uyğun. Amma yenə də insanlar mənə misal üçün rahat, mən biraz çətinlik çəkirəm deyə Azərbaycan dilində danışmaq, öz fikrimi çatdıra bilmirəm deyə. Mənim ətrafımdakı insanlar çox rus dillidir. Yəni mən işdən, onların işlərindən yəni görürəm. Sadə misal üçün olsun, Turalın işləri, belə götürəm, street fotoqrafiya. Demək olar ki, türklərin, onların materialları ona təsir edir. Çünki görünür, yəni onların işləri bir-birindən oxşuyur, bənzəyir və demirəm o pisdir, o xoşuma gəlir, Turalın işləri çox xoşuma gəlir və ruslarınki isə fərqlidir. Belə deyim də, o öz fundamentini qoydu bizdə. Mən demirəm ki, Ruslarda da yəni çox konservativ fikirli insanlar var və məktəbi də çox konservativdir. Rusların məktəbi çox konservativdir. Xaricilərlə fərqlənir. Yəni Rus fotoqrafların işlərinə baxanda bilinir. İslam ölkələrində fikirləri azad olan insanlar azdır. Var elə bir fotoqraflar Azərbaycanda hər bir işinə yəni belə zövqlə baxsa ki, orada çox fəzli var. Belə adam var. Mən biri var. Sizdə var. Bu fotoları və seriyalar üzrə çəkir. O çox maraqlı gəlir. mən художественный fotoya yaxın olduğumu, yəni mənim yaxın olduğuna görə və arada bir street çəkirəm deyə, yəni var, xoşuma gəlir, dəstək həvəslə, yəni baxıram, gözləyirəm, yeni işlərini gözləyirəm, amma demək olmaz ki, mən onların fanatıyam. Çünki mən demək olar ki, heç bir fotoğrafın fanatı deyil. Mən, yox, belə deyim ki, dəhşət idol kimi mən heç kimi saxlamıram və heç vaxt fikirləşməmişəm ki, kimsə mənim idolum ola bilər. Baxıb həzz alıram, baxıb nümunə kimi götürürüm. Amma fanatım yəni heç vaxt olmuyor. Çünki fikirləşirəm ki, elə bir zaman gələ bilər ki, nə bilim, fikrim dəyişə bilər, yəni bu yox, başqası xoşuma gələ bilər, yəni və
var elə insanlar ki, hansı ki, kiminsə fanat kimi, yəni idol kimi, bu müəllim belədir, elədir, onun işlərindən başqası heç kim yəni, qəbul eləmirəm. Bu da çərçivədə başa düşürsünüz. Siz qarşınızda bir insanı qoyub və qalanını görməmək çox məntiqsizdir. Siz ondan nümunə götürə bilərsiniz, həvəsləndirə bilərsiniz. Yəni, Xoşuna gələ bilər. xoşunuza gələ Çünki bilər. təkrarçılıq yaranır. Amma idol kimi. mən misal üçün qabaqca portret çəkirdim və ən çox sevdiyim biri var idi, Lee Jeffrey. Onun portretləri çox belə emosional, çox kontrast, çox belə deyim də, художественная aid olan bir şeydir. O zaman keçdikcə başqaları başladı xoşuma gəlməyə. Çünki vaxt gedir, zövq dəyişir. Yəni belə Azərbaycanda isə talantlı bir fotoğraf çox və çoxsunu tanıyıram, fəxr edirəm və belə deyim. Amma yenə də görürəm ki, onları boğulur. Yaxşı yadıma düşdü. Emil Xəlilov. Bax, o insan çoxsu tanımır. Öz işini elə sevir ki və fotolarda çox əladır. Bu insan demək olar ki, bütün bir illik yığdığı maaşını alır bilet Nepal. Gedir, yəni səyahətə belə də kilometrlərlə piyada, qalxır dağlara, bu insan dağları sevən və onun şəkillərində başa düşürsən ki, bu doğrudan bu işini sevir. Regionlara ən çox getdiyim mənim üçün yadımda çox qalan Qubanın Qırız kəndi olur ki, o kənddə çox zaman həmişə dumandır. Yəni, qapını açırsınız, heç nə görsənmirlər, duman. Və orada insanların dumanda gəzməsi, onların orada həyat tərzi. Ora gedəndə buradakı bütün problemlər və nələrsə bir nöqtə kimi görsənirdi. Orada hər şeydən uzaqsın, sadəcə təbiətlə. Və oradakı insanların yaşayışı, onların oradakı səmimiliyi, gülərüzü olmaqları və oranın həm də təbiəti hamısı birini tamamlayır və ona görə oradakı dumanlı fotolarımı nəsə çox xoşlayıram. Mən xoş. Belə deyim də, foto ilə müasir artistlərlə yəni fərqləri ondadır ki, fotoda misal üçün nəsə başa düşmək olar, müasir artistlərdə biraz çətin məsələdir, uzaqsız. Çünki sərgilərdə olmuşam, mənə sözünüzü çatdı. Yəni, olur, orada elə sərgilər olur ki, mən misal üçün getmişdim və bir xanım mənim yanımda keçirdi, yəni görsədirdi sərgini, obyektləri və izah edirdi bu nədir. Artist nə demək istəyirdi, yəni nəsə bir şey. Mənə çox qəribə gəlir ki, bunu izah etmək lazım. Yəni mənə doğrudan da çatmır ki, niyə kimsə səninlə gəlib, sən izah eləməlidir ki, burada nə başlayır, bu nə demək istəyir. Yəni əgər sən bunu izah eləyəcəkdinsə, insan gəlib izah eləyəcəkdirsə, özün durardın ortada, deyərdi ki, mənim beynimdə belə fikir var, misal bunu burada qoyacağım, o nə deməkdir. Özün izah eləyərdim də və bunun axırıncı dəfə gördüyüm İranlı artist idi, yaratdı, maşın çevrilmiş vəziyyətdə, içində kosmos nəsə belə bir şey. Xanım mənzərələri mənim yadımda deyil. Mən başa düşmürəm, hələ də yadımda deyil ki, o nə demək istəyir. Yəni, elə bir şey. Misal üçün, o xoşuma gəldi. Sandviç, Azərbaycan sandviç. Baxırsan, başa düşürsən. Kaş yoxsa. Çünki siz onu yaşamısınız da, siz Azərbaycan. O da aynı gördüyüm bir şeydir. Orada məsələn, lokaldan, məncə o globalda başa düşülməyəcək. Globalda, ya artistsən, lokal verirsən də. Onda, okey, o İranlı niyə gəlib bizdə şey verir, mən başa düşürəm. O global iddiası ilə, yəni işdə var məncə, mən baxmamışım, bilmirəm. Amma bizimkilərdə də var, başa düşürsünüz. Siz, yəni onu mən gördüm, başa düşdüm nə demək istəyir. Çox maraqlı mövzudur. Hələ də yadımdadır. Amma başqaları elə şeylər var, absurd olanlar da var, yadımda qalıb, amma absurd kimi qalıb. Misal üçün o kukla başlarından bir dənə piramida yığılmışdı, nəyə lazımdır? Əla yerdir, o Bakı fotoqrafiyası. Bina olaraq əla yerdir, lokasiya olaraq. Amma təəssüflər olsun ki, oranı işlədə bilmirlər.
Sənan oranı işlətməyə çalışırdı. Yenə konfliktlər oldu mən işlədiyimə görə. İndiki müdür də yəni görürəm ki, heç bir iş getmir. Yəni arada bir nəsə sərgi edirlər, amma öyle bir şey. Mənim fikrimcə Bakı fotoğrafiya evi elə olmalıdır ki, ora insanlar gəlsinlər, otursunlar, kafe, kitablar, maraqlı kinolar, yəni nəsə belə bir şey olmalı, təlimlər keçməlidir. İnsanlara giriş rahat olmalıdır. Yoxsa içəri girsən, ucu durub orada sensor ki, nə oldu? Bir fotoğrafiyadır, nə məsələ? Yəni, girirsən, sırada reception, beton divar, rəkən, heç bir şey yoxdur. Problem ondadır ki, problem insanlardadır. Çünki mən misal üçün kafe açmışdım fotoğrafiya aid. Lent yuyulması, kafe. Amma bir il işlədim çünki heç kim gəlmədi orada demək olar ki. Mən gəldim. Mən gəlmişdim. Yox idi, hə. Heç kim yox idi. Ama çok Kapı maraqlı. bağlıydı. İkinci dəfə gəldim. Heç kim yox idi. Yəni heç kim yox idi də. Mən gördüm ki, o xeyir, yəni insanlar gəlmir, hardasa deyirlər ki, hə qəşəng yerdir, ya nəsə bir şey. Amma yəqin ki, bizim millət biraz tənbəl olduğuna görə ikinci mərtəbəyə qalxmağa biraz çətinlik çəkir. Həm də Axundov bağında yəni mərkəzdə deyil. Və belə faktorlar var ki, insanlar yəni bağlamağı məcbur olur. Öz gücümlə açmışdım, öz gücümlə çalışırdım saxlamağa, amma alınmadı. Çünki dəstək yoxdur. Proyekt kimi demək olar ki, ilk dəfə idi Bakıda kimsə belə bir şey dedi. Və ona görə dəstək olmadığına görə mən də öz gücümlə oranı saxlayırdım. İstəyirdim maraqlı bir yer olsun, kitablar alırdım, qoyurdum, kameralar satışı, lentin yuyulması, kafe. Amma təəssüf olsun ki, insanlara maraq kimi şey eləyə bilmərəm. Maraq olmadı onlara.